Ağcabədə Dövlət Miqrasiya Xidmətinin təşkil etdiyi səyyar xidmətdən 124 şəxs istifadə edib, 94 nəfər vətəndaşlıq mənsubiyyətinin müəyyən olunması, əcnəbi və ya vətəndaşlıq olmayan 3 nəfər isə müvəqqəti yaşayışla bağlı müraciət edib. Həmçinin 4 nəfərə ölkədə müvəqqəti yaşamaq üçün icazə vəsiqəsi, digər 2 nəfər isə vətəndaşlıq mənsubiyyətinin müəyyən olunması ilə bağlı araş verilib. Səyyar xidmətdən 18 şəxsi müxtəlif mövzularda xidmətə müraciət üçün lazımi sənədlərin siyahısı təqdim olunub.